eləyin. Mən Mədova Turan, Dəniz Akademiyanın psixoloqu, eyni zamanda uşaq və yeniyetmə psixoloqu kimi fəaliyyət göstərirəm və 310 nömrəli məktəbin psixoloqu kimi fəaliyyət göstərirəm. Bugün sizlərlə risk qrupuna daxil olan uşaqlar kimlərdir deyə bir mövzu seçmişəm. Bu mövzunu əsas seçməkdə məqsədim nədən ibarətdir? Düşünürəm ki, hər kəs, əsl Azərbaycan vətəndaşları risk qrupuna hansı uşaqlar daxildir, bunu mütləq şəkildə özünə vəzifə borcu olaraq bilməlidir. Çünki hər birimiz valideyn potensialına malikik, gələcəkdə valideyn olacağıq və bəlkə də məni izləyənlərin əksəriyyəti də valideynlərdir. Buna görə də həmin uşaqlarla necə davranmaq lazımdır, onlarla hansı işlər görmək lazımdır, hansı korreksiya işləri görmək lazımdır, bunlar haqqında sizə məlumat verəcəm. Öncə onunla başlayaq ki, risk qrupu haqqında məlumat verəcəm, daha sonra hansı uşaqlar daxildir onları bildirəcəm, ən sonda isə hansı işlər görülür və siz hansı işləri görə bilərsiniz, necə davrana bilərsiniz, onlar haqqında məlumat verəcəm. Gələk risk qrupu haqqında qısa bir məlumat verim sizə. Ümumiyyətlə, mən uşaqları, təkcə uşaqlar deyil, böyük insanları da qruplaşdırmağa sevən bir insan deyiləm. Ümumiyyətlə, qruplaşdırmaq mənim üçün etik cəhətdən düzgün sayılmır. Lakin təəssüf doğrucu məqam bundan ibarətdir ki, belə uşaqlar zaten məktəbdə hal-hazırda populyarlaşmış uşaqdır. Necə ifadə edeyim sizə, barmaqla göstəriləsi uşaqlardır ki, bunlar. Bu uşaq davranış tərzi düzgün olmayan uşaqdır, bu uşaq risk qrupuna daxil olan uşaqdır. Avtomatik olaraq bu uşaqları tanıyırlar. Ona görə də mən o uşaqları bu cür adlandırmamaq üçün təbliğat aparıram ki, yəni o uşaqlar da sizinkilərdir, o uşaqlar da sizin kimi uşaqlar ola bilər. Buna görə də bugün qeyd edeyim ki, əvvəlcə onu, Azərbaycanda son 10 il ərzində, 10 il əvvəl risk qrupuna daxil olan uşaq anlayışı tamamilə fərqli idi. Lakin 10 il ərzində, hətta son il ərzində bu tamamilə dəyişib. Çünki 10 il əvvəl risk qrupuna daxil olan uşaqlara sadəcə yeniyetmələr daxil edirdilər. Niyə yeniyetmələr daxil edirdilər? Çünki bəlkə də psixologiya çox inkişaf eləməmişdi o dövrdə məktəblərdə. Həm bu səbəbdən, həm də yeniyetmə deyən kimi ağla ilkinə gəlir. Həmin uşaqda hiperaktivliyi var, həmin uşaqda davranış pozuntusu ola bilər, sensitiv yaş dövründədir, onlarda emosional hisslər dəyişə bilər. Sırf bu səbəblərdən dolayı bu uşaqları sırf yeniyetmə uşaqları adlandırırlar və yeniyetmə yaşlı uşaqları risk qrupuna daxil edirlər. Lakin təəssüf doğrucu məqam ondan ibarətdir ki, özünüz də eşitmişsiniz bəlkə bu son, ən çox da bu son bir il ərzində Gəncədə 11-ci sinif şagirdi bıçaqlandı, 7-ci sinif şagirdi 2-ci sinifə qarşı zorakılıq tətbiq etdi, 11-ci sinif qızları bir-birinə qarşı bullying tətbiq etdi. Bunları əksəriyyətimiz eşitmişik. Sırf buna görə də bu yaş dövrü artıq dəyişdi. Yaşından asılı olmayaraq bütün uşaqlar, yəni kiçik məktəbli ola bilər, məktəbə qədər yaş dövrü ola bilər, yeniyetməli, ilk gənclik yaş dövrünə aid olan uşaqlar artıq risk qrupuna daxil edilməyə başladı. Ən çox da, belə deyim də, düzdür, yenə də yeniyetmələr arasında daha çox populyarlıq kazanıb. Lakin bu uşaqlar, təəssüf ki, məktəbdə direktor tərəfindən, sinif rəhbərlər tərəfindən, hətta psixoloq tərəfindən ən sevimli şagird tiplərdir, yəni elə adlandırırlar. Lakin belə uşaqlarla davranmaq tərzi tamamilə fərqli olmalıdır. İlk ağımıza gələn anlayış da olur ki, çətin tərbiyə olunan uşaq. Çətin tərbiyə olunan uşağın günahkarı kimdir? İlk öncə bu sualı verməliyik özümüzə ki, bu uşağın günahkarı kimdir? Niyə çətin tərbiyə olunub? Baxın, tərbiyə olunub. Buradan belə görünür ki, onun uşaqda problem yoxdur, uşağın tərbiyəsində problem var. Bəs uşağa tərbiyəni kim verir? Uşağı özü-özünə tərbiyə verə bilmirsə, uşağı ya valideynlər tərbiyə verir, təxmini 30%-in falan məktəb verə bilər, amma yerdə qalan 70-80%-i ailədən qaynaqlanan tərbiyə üsuludur və sosial mühit, cəmiyyət də çox önəmli faktorlar, yəni rol oynayır burada. Ona görə də belə uşaqlarla necə davranmaq lazımdır, mən birazdan bunu bildirəcəm. Gələk bir-bir başlayım mən, hansı uşaqlar bura daxildir. İlk öncə mən buraya valideyn himayəsindən məhrum olmuş uşaqları daxil edərdim. Niyə bu uşaqları, daha doğrusu daxil edərdim deyəndə, elm bunu daxil edib zaten, mən öz üzərimə götürdüm. Niyə bu uşaqlar risk qrupuna daxil edilir? Çünki valideyn himayəsindən məhrum olmuş uşaqlar ya anası, ya da atası vəfat eləmiş uşaqlar sayılır, ya da hər iki valideyn uşağı tərk etmiş sayılır. Yəni, onu uşaqları körpələr evinə qoya bilər, hətta körpələr evinə qoymağa belə tənbəlik eləyib, zibilqabına da ata bilər, belə valideynlər də görmüşük təəssüf ki.
Ona görə də belə ümumiyyətlə uşaq deyəndə ilk ağlımıza nə gəlir? Bizim özümüz belə ilk olaraq deyirik ki, kaş uşaqlıq dövrünə inə bilərdim. Bu əksəriyyətimiz bu ifadəni işlədirik, düzdür? Çünki uşaqlıq dövrü bizim üçün yaxşı xatirələr biriktirdiyimiz bir vaxtdır. Uşaqlıq dövrü həqiqətən də gözəl vaxtdır. Lakin həmin uşaqlara bunu deyə bilərikmi? Əlbəttə ki, xeyr. Çünki onlar üçün uşaqlıq dövrü sadəcə travmadan ibarət olur. İstər 0-1 yaş aralığında olan körpələr olsun, istər 1 yaşından yuxarı olan digər uşaqlar olsun, əksəriyyəti üçün istənilən yaş dövründə valideyn tərəfindən tərk edilibsə, həmin uşaq üçün bu sadəcə travmadır. Bunların nəzərə alaraq qeyd etdim ki, həmin uşaqlarda yəni 100% sevgi əskikliyi yaranır. Hətta bu 100% sevgi əskikliyinin yaranma səbəbi də valideynlərdən qaynaqlanır. Eyni zamanda belə uşaqlar ümumiyyətlə 0-1 yaş aralığındakı uşaqların ən böyük güvənliyi valideyn olur, anası olur. 0-1 yaş aralığı uşağın ən böyük emosional bağlılığı da valideynlər olur. Bu halda valideyn olmasa, bu uşaqlarda ciddi problemlər aşkarlanır digər yaş dövrlərində. Birinci olaraq 0-1 yaş aralığında artıq bunlarda emosional bağlılıq olmur, heç kəslə ünsiyyətə girmək istəmir. Ünsiyyətə girmək deyəndə indi deyə bilərsiniz ki, uşaqlarda nitq olmur, bəli olmur, lakin emosional ünsiyyətdən söhbət gedir burada. 1 yaşdan yuxarı uşaqlarda da artıq avtomatik olaraq nitq gec inkişaf eləməyə başlayır. Bunun da səbəbi sevgi əksikliyindən, himayə əskikliyindən, təbii ehtiyac əskikliyindən yaranır. Hətta belə uşaqlarla biz məktəbdə korreksiya işləri apararkən fərqli korreksiya işləri aparırıq. Çünki ilk olaraq diaqnoz qoyulmalıdır, daha sonra korreksiya işi aparılmalıdır. Lakin təkrar-təkrar təsir edici məqam nədən ibarətdir? Məktəb psixoloqları diaqnoz qoya bilməz, korreksiya işi apara bilməz. Bu artıq belə təsdiqlənib. Lakin biz burada tamamilə fərqli bir rol oynayırıq. Nə edirik? Diaqnostika işini apararkən uşağın, tutaq ki, həyəcan həddinin üzə çıxarılması testini apararıq, tutaq ki, uşağın özünü dəyərləndirməsi, özgüvən əskikliyini yoxlayırıq. Daha sonra isə biz həmin uşağın sənədlərində yazmırıq ki, bu uşaqda hiperaktivlik var. Çünki bu sözü bizim yazmağa ixtiyarımız yoxdur. Ona görə nə edirik? Yazırıq ki, bu uşaqda hiperaktivlik müşahidə edilir. Artıq bunu yazmağa haqqımız çatır. Ona görə də artıq dərəcədə bəlkə də xahiş olunur. Bilmirəm, burada valideyn varmı, yoxmu, məndən daha yaxşı bilər bunu. Valideynlərin əksəriyyəti psixoloqa yanaşanda, məktəb psixoloquna yanaşanda ilk söz ondan ibarət olur ki, mənim uşağımda nə var, mənim uşağımın problemi nədir, ona diaqnoz qoyun da. Yəni, ilk sualı bu olur. Biz izah eləyib, yəni çatdıra bilmirik ki, sizin uşağınıza diaqnoz qoyma hüququmuz yoxdur. Düzdür, onları da mən qınaq obyektinə çevirmək istəmirəm, lakin bu elə gətirib ki, artıq nə onlar bizi başa düşür, nə də qarşı tərəf bizi başa düşür. Avtomatik olaraq ikili rolda çıxış eləyə bilirik. Daha sonra belə uşaqlarla aparılan korreksiya işləri, mən demirəm bütün valideyn himayəsindən məhrum olmuş uşaqlar immini risk qrupuna daxil edilməlidir. Belə bir şey yoxdur. Əvvəlcə onlarla diaqnostika işi aparılır, daha sonra məsələn özgüvən əskikliyi testi aparılıbsa, yoxlanılır. Özgüvəni əgər normal həddədirsə, bu uşaqla korreksiya işi aparma məsələn də tutaq ki, bu sahə üzrə, güvən sahə üzrə ehtiyac yoxdur, ona görə aparılmır. Lakin əgər aşkarlanan bir şey olursa, mütləq şəkildə bu korreksiya olunmalıdır. Daha sonra risk qrupuna mən əlavə edərdim, natamam ailənin uşaqları. Hətta mən burada belə bir şey deyə bilərəm, bu arada tez-tez danışıram, onda fərqindəyəm. Ümumiyyətlə, belədir mən də, tez-tez danışıram. Natamam ailənin uşaqlarına belə bir rastlantı oldu məndə. Keçən il, yəni söhbət geridə qoyduğumuz ildən gedir, 153 nəfər valideyn boşanmış ailəni mən qeydiyyat aldım. Bu bilirsiniz nə deməkdir? Bu mənim üçün, məktəb üçün faciə deməkdir birinci. Çünki 153 nəfər valideyn təxmini 200 nəfərdən çox uşaq deməkdir, təhsil alan deməkdir ki, əksəriyyətinin tutaq ki, 2 dənə uşağı məktəbə gedirsə, bu 200-dən çox uşağa bərabər olur və nə qədər ciddi problemlər yarana bilər, artıq göz qabağındadır. Mən demirəm ki, valideyn boşana bilməz, belə bir şey yoxdur. İnsanlar evlənəndə, ailə həyatı quranda nəzərə almayıblar ki, məsələn, mən onsuz da boşanacağım. Belə bir şey heç kəs nəzərə almayıb. Ona görə də heç kəs istəməz ki, boşansın, istəməz ki, fərqli bir həyat tərzi sürsün. Bunu heç kəs, yəni o niyyətlə ailə həyatı qurmayıb. Və insanın həyatına, hər iki şəxsin həyatına uşaq daxil olduqdan sonra onların ən böyük arzusu gerçəkləşir, tam ailə tipi yaranır. Lakin müəyyən bir müddətdən sonra ünsiyyət çatışmazlığı ola bilər, fərqli yollara ayrıla bilər, fikir çatışmazlığı ola bilər. Bu cəhətlərə görə
kimsəni sizə demək istəyirsən. Okay. Bu cəhətlərə görə valideynlər ana ata boşanır, lakin yenə travmanı kim alır? Uşaq. Yenə çətinliyi kim yaşayır? Yenə uşaq yaşayır. Sırf burdan qaynaqlanan, düzdür, mən demirəm ki, boşanmaq fikri var, amma boşanmasın. Belə bir şey yoxdur. Əgər sağlam şəraitdə uşaq böyütmək istəyirsinizsə, daha sağlam şəraitdə uşaq böyütmək istəyirsinizsə, ən alternativ yol zaten boşanmaq olur. Çünki hər iki tərəf əgər boşanmağa niyyətlidirsə, lakin evliliklərini sürdürürsə, bu daha böyük problem olur. Çünki sağlam şərait olmur. Ona görə boşanmaq düzdür, burada bir çıxış yoldur. Lakin boşanmadan sonrakı dövrdə çox önəmlidir. Burada müəyyən bir səhvlər eləyə bilər valideynlər. Məsələn, uşağın üzünü atasına göstərməyə bilər, uşağın üzünü anasına göstərməməkdə üstünlük təşkil eləyə bilər. Ona görə də bunlar tamamilə səhv alternativlərdir artıq. Çünki uşağın üzünü valideynə göstərməmək yenə elə bil ki, bütün acığımı uşaqdan çıxmış kimi bir şey sayılır da. O uşağa zaten birinci travmanı boşananda vurublar. İkinci, üçüncü, dördüncü, bu uşaq nə hala qalar, psixoloji vəziyyəti necə olar, artıq bunu heç kəs düşünmür. Onu biz gəlirik, müşahidə edirik məktəbdə, təhsil müddətində. Həmin uşaqların əksəriyyəti ya bullyingi tətbiq eləyən, mütləq şəkildə zorakılığı tətbiq eləyən uşaqlar olur. Mütləq şəkildə dediyim, yəni 30-40% olsa belə uşaqların arasından çıxır. Zorakılıq tətbiqə meyilli uşaqlar, şiddətə meyilli uşaqlar, zərərli vərdişlərə meyilli uşaqlar bunların arasından çıxa bilər. Nəzərinizə çatdırım ki, 3-cü risk qrupuna daxil olan uşaqlar kimlərdir? Mən buraya 3-cü sıraya suisidal riski daxil etmək istəyirəm. Niyə suisidal riski daxil eləmək istəyirəm? Bu arada suisidal nədir? İntihara meyillikdir. Və çox-çox xahiş edirəm. Ətrafınızda əgər uşaq varsa, ətrafınızda yeniyetmə varsa, öz alternativinizlə, öz üsullarınızla mütləq şəkildə həmin uşağın biləklərini yoxlayın. Niyə belə bir şey deyirəm? Bu il biz bu uşaqların biləklərini yoxladıq. Təxmini 9-10 uşaqda biləklərində kəsik izlərinə rast gəldik. Bir ikisi düzdür dedi, məsələn, pişiyim eləyir falan filan. Yəni belə bəhanələr gətirən oldu. Mən demirəm düz deyir, səhv deyir, amma belələrini də eşitdik. Lakin bəs yerdə qalan 7-8 uşaq niyə biləklərində biz kəsik izlərinə rast gəlirik? Bu arada biz promo gedib uşağın biləyini açıb yoxlatdırmamışıq ki, açın biləyinizi yoxlayaq. Xeyr. 6-cı sinifdən yuxarı bütün uşaqların biləyini yoxladıq nə adıyla? Məktəbin həkimi uşaqların bir-bir saçlarını və dırnaqlarını, təmizliklərini yoxlayarkən mən də onlarla qoşuldum. Bir bəhanə ilə, özümdə bir bəhanə tapdım və o bəhanə ilə mən uşaqların biləklərini yoxlaya bildim və belə bir rastlantı gəldi. Lakin bu uşaqlarla davranış tərzi də çox önəmlidir. Məsələn, uşaqların içində mən durub desəm ki, ay uşaq, niyə biləklərin kəsikdir? Bu reaksiyanı versəm, əlbəttə ki, o uşaqların içində pis vəziyyətə düşəcək, eyni zamanda uşaqlar daimi şəkildə ondan gəlib soruşacaq, niyə biləyini kəsimsən? Səbəb nədir? Və yaxud da onun, nə bilim, yəni bütün hər şeyə rast gələ bilərik burada. Ona görə də bunlar yaşanmasın deyə, uşaq əgər təkdirsə, o halda onunla yaxınlaşıb, bunun səbəbini soruşa bilərsiniz. Niyə bu üsula əl atdığını soruşa bilərsiniz və qeyd edim ki, niyəsin fərqli şəkildə soruşmaq lazımdır, çünki heç bir psixoloq uşağa niyə sualı verməməlidir. Uşağa deyil, qarşısındakı pasiyentə belə niyə sualını verməməlidir. Ona görə də belə uşaqlar da az deyil. Siz də əgər ətrafınızda valideyn sizsə yeniyetməli yaş dövrünə qədəm qoyan uşaqlarınızın daimi şəkildə nəzarətinizdən qaçırmayın, daimi şəkildə onun biləklərini fərqli bir alternativlə yoxlayın. Zaten övladınız da özünüz məndən daha yaxşı tanıyırsınız. Yəni, o sizdən asılı olan bir şeydir. Suisidal riskli uşaqlarsa, bəli, bu dediyim intihara meyilli uşaqlardır. Birinci bilək kəsərək avtomatik olaraq bildirirlər ki, mən intihara cəhd eləmək istəmişəm vaxtı ilə. Buradan da belə bir sual çıxır. İntihara cəhd eləyibsə, niyə biləyini kəsib göstərir, niyə məsələn özünə başqa bir xəsarət yetirməyir? İntihara meyil zaten iki cür olur. Ya biri mütləq şəkildə göstərməli olur. İkinci variant isə həqiqətən intihar eləyən şəxslərə aiddir bura. Birinci varianta daha çox rast gəlirik biz ətrafda. İndi bilmirəm, aramızda psixoloqlar varsa, onlar daha yaxşı bilir. Birinci variantda ya məktub yazıb qoyurlar, ya gedib özlərini atacam deyə təhdid edirlər, səsli mesaj atırlar. Mən buna da rast gəlmişəm. Bizim məktəbdə 11-ci sinif qızı var idi. İndi adını çəkmək istəmirəm, bu ucu məxfilikdir. O qızda da intihara meyilliliyi rast gəldi, mesaj qoyub getmişdi. Avtomatik o bildirmək istəyir ki,
mən inkara meyl edirəm. Mən inkar etməyə gedirəm, amma xəbəriniz olsun. Məni qurtarın. Əslində kömək istəyir, bir növ kömək istəyir. Amma ikinci variant direkt inkar edənlərdir. Ətrafımızda, cəmiyyətdə bayaq qeyd etdiyim kimi ən çox birinci variantla rastlaşırıq və ona görə də birinci variantla rastlaşırıqsa, vaxtında müdaxilə olunmalıdır. Vaxtında o insanla psixoloji söhbət aparılmalıdır. Düzdür, mənim əlimdən gələn nədir? Mən bir psixoloqam, mən bir təhsil psixoloquyamsa, ancaq və ancaq uşaqlarla maarifləndirici söhbət apara bilərəm, profilaktik söhbət apara bilərəm, bir-iki korreksiya işi apara bilərəm. Söhbət məktəb daxilinə gedir bu arada. Amma bir psixoloq, bir klinik psixoloq, psixoterapeut avtomatik olaraq fərqli bir şəkildə yanaşaraq ən azından bir az da olsa kömək göstərə bilər belə insanlara. Onu da nəzərinizə çatdırım. Daha sonra risk qrupuna daxil edəcəyimiz uşaqlar kimlərdir? Risk qrupuna daxil edəcəyim uşaqlardan biri də hiperaktiv, bu bizim elmi dildə dəhb dediyimiz diqqət əskikliyi və hiperaktivlik pozuntusu olan uşaqlardır. Belə uşaqlar nəzərdə çatdırım ki, ən çox, yəni heç sevmədiyi bir şey xəbərdarlıqdır, bir də məsləhətdir. Bu uşaqlar yəni bunları eşidən kimi qaçırlar. Ona görə həmin uşaqlara, məsələn, xəbərdarlıq tez-tez xəbərdarlıq olunanda onlar da qaçınılmaz vəziyyətdə qalırlar, ikili vəziyyətdə qalırlar. Onsuz da onun üzərinə yük gəlir. Avtomatik biz də xəbərdarlıq edəndə ki, bunu eləmə, onu eləmə. O uşaq necə bir vəziyyətə düşür, özünüz təxmin edirsiniz. Və diqqətinizi ayırmaq istədiyim şey var burada. Ümumiyyətlə, yeniyetməlik dövrünə girən bu zət nəsli uşaqları əksi eləməyi sevirlər. Məsələn, qapını örtdəyirəm, qapını açacaq. Bura getmə, ay uşaq. Deyirsinizsə, bura gedəcək. Bu yeniyetmələr belədir. Zət nəslinin uşaqları belədir. Ona görə də bizdə əks bir göstəriş eləyərək bunlarla hərəkət eləmək olar. Məsələn, qapını aç yerinə, qapını örtdəyə getsin, qapını açsın. Bu şəkildə də irəliləmək olar, amma nə qədər irəliləmək mümkündür? O da sual altında olan bir şeydir. Ona görə də belə uşaqlara məsləhət verilir ki, elə eləmə uşaq, elə eləmə, onsuz da bunu edəcək, onsuz da bu olacaq və sərt xəbərdarlıq olanda uşaq qadağaları sevir. Onun üzərinə gedəcək ki, niyə bu qədər sərt xəbərdarlıq olunub, deməli yoxlaya bilərəm. Avtomatik uşağın beynində bu yaranır və onu yoxlayır. Ona görə də belə uşaqlara dediyim kimi xəbərdarlıq və məsləhətdən biraz qaçın, amma qayğı göstərməyə cəhd edin. Yəni belə uşaqlar qayğını sevirlər. Bəlkə də qayğı əskikliyi olub olarda, bəlkə də sevgi əskikliyi olub olarda mütləq şəkildə bunları göstərin. Daimi şəkildə övladınızın yanında olmağa çalışın. Bu da əsas məqamlardan biridir. Və sizə bir hekayəni danışacağam. Hekayə dediyim təxmini 2-3 ay keçib üstündən metroda gedərkən yanımda bir valideyn oturmuşdu, uşaq da yanında oturmuşdu və digər yanında isə onun yəqin ki, padruqası imiş, dəqiq bilmirəm, padruqası idi böyük ehtimal, onunla söhbət edirdi və inandırım sizə, qulaq şahidi oldum, amma çox böyük bir peşman oldum qulaq şahidi olmağa, niyə? Valideyn öz övladının yanında padruqasını bilirsiniz necə bəhs edirdi? Bezmişəm bu uşaqdan, uşağın hərəkətləri məni yəni bezdirib, bilmirəm neyəm, üzr istəyirəm ifadəmə görə, bilmirəm necə rədd eləyəm, belə ifadələr istifadə elədi valideyn və şok və heyrət içində izləyirdim ki, bu valideyn neyinir? İndi siz təxmin edin ki, bu uşaq necə vəziyyətdədir? Bu uşaq hansı potensiala malik bir uşaqdır? O valideyn hansı potensiala malik uşaq yetişdirdiyin fərqində belə deyil. Zərərli vərdiş olacaq, narkomaniya olacaq, yəni bu uşağı qınamaq olarmı? Əlbəttə ki, olmaz. Uşaq haqlıdır. Uşaq zərərli vərdişdə də haqlı olacaq, uşaq başqasına bullying tətbiq etməkdə də haqlı olacaq, uşaq zorakılığa da haqlı olacaq, çünki bunun günahkarı uşaq olmur. Uşağın yanında övladından o şəkildə bəhs edən valideyn olur. Sizcə nə qədər düzgündür övladından o şəkildə bəhs edən valideynlər? İndi mən öz müşahidəmi dedim, böyük ehtimal bu müşahidəni siz də görmüsünüz. Demək olarsa, 70-80% valideyn, bəlkə biraz abartdım, 50-60% valideyn övladıyla təəssüf ki, bu versiyada, bu formada danışır və heç də düzgün deyil. Etik baxımını da qoydum bir kənara, yəni metodda olmağını da qoydum bir kənara. Övladdır, bu candan şirin, candan əziz bir övladdır, övladla bu şəkildə danışmaq. Bir valideynə heç vaxt yaraşdıracağım bir şey deyil. Hə,
Hə, hiperaktivlik özümüz bilirik ki, uşaqda özünü nə ilə göstərir? Ən çox impulsivliklə, diqqət əksikliyi, çox hərəkətliliklə, valideynlərin də ən çox yorulduğu, məktəb sinif rəhbərlərinin, direktorun da ən çox yorulduğu məqam da bundan ibarətdir. Bu uşaqlarda dəhşətli dərəcədə çox hərəkətlilik mövcuddur. Hər şeyə əl atırlar, hər cür hərəkətə. Sinifdə ümumiyyətlə uşaqları tutmaq mümkün deyil. Əgər aranızda məktəb psixoloqu olmaq hazırlaşanlar varsa, tövsiyə edərdim ki, bu uşaqları mütləq şəkildə sinifdə nəzarət etmək istəyirsinizsə, uşağın yanı başında durmaq lazımdır. Ən azından bir əl hərəkəti ilə onu xəbərdar etmək lazımdır ki, belə davranış sərgiləməsin. Valideynlərə isə tövsiyələrim sonsuzdur, çünki valideynlər övlad valideynlərindir. Övlad məktəbin deyil. O məktəbdə 11 il oxuyacaq, heç 11 il də bəlkə oxumayacaq, lakin ömür boyu valideynin yükü olacaq. Yük deməyim də, övlad heç vaxt yük olmayıb, lakin əgər çətin tərbiyə olunmuş uşaqsa, həqiqətən də yük olacaq. Çünki onun da günahkarı, o yükün də günahkarı valideyn özüdür. Belə valideynlər az deyil, çoxdur, təəssüf ki. Son olaraq da mən zərərli vərdişlərə toxunmaq istəyirəm. Zərərli vərdişlər də, zərərli vərdişlərdən istifadə edən uşaqlar da risk qrupuna daxil olan uşaqlardır. Zərərli vərdişləri biz məktəbdə necə təbliğat edirik? Yəni təbliğat dediyim sizə başa düşülməsin. Biz məktəbdə belə uşaqlarla, ən çox da 8-9-cu sinif uşaqları bir araya yığaraq auditoriya qarşısına çıxış edirik. Zərərli vərdişlərdən istifadə etmək olmaz. Onların mənfi cəhəti hansılardır, orqanizmə necə təsir edir? Bu haqda danışırıq və danışdıqdan sonra uşaqlardan suallar, cavablar alırıq. Bu şəkildə irəliləyir. Yəni qısacası maarifləndirici söhbət aparırıq. Amma evdə valideynlər necə söhbət aparır, bu da çox önəmli faktordur. Və bizim məktəbdə eləyəcəyimiz diaqnostika, korreksiya işləri olur. Məsələn, narkotikdən istifadə edən bir uşaq tutaq ki, var məktəbdə. Bu uşaqla biz əvvəlcə diaqnostika işi apardıqdan sonra mütləq şəkildə rəhbərliyə məlumat verilir. Rəhbərliyə məlumat verildikdən sonra sahə bölməsinin öz polisləri olur. Onlar qeydiyyata alır həmin uşağı və valideynlərinə məlumat verilir. Bu uşaq haqqındakı bu uşaqda belə müşahidələr olunub, zərərli vərdişlərə meyillidir. Bu zərərli vərdişlərin içinə mən oyunlar da daxil edərdim. Ölüm oyunları, azart oyunlar, bunlar da zərərli vərdişlərə daxil olunur. Ölüm oyunları bir ara yayğın idi, yadınıza gəlir yəqin ki, bu mavi balina var idi. Uşaqları əməl başlı ölmə təhrik eləyirdi bu oyunlar. Bir ara dedim, onsuz indi də var belə oyunlar. Ona görə də mütləq şəkildə nəzarət olunmalıdır. Deyə bilərsiniz ki, övladıma telefon vermişəm, artıq nəzarətini itirim, mən onu necə nəzarətə alım kimi suallar verə bilərsiniz. Burada artıq telefonlarda onsuz da o proqramlar var, 18 yaş altı uşağın yaşına uyğun proqramlar quraşdırıldıqdan sonra uşaq digər tədbirlərə zaten giriş edə bilmir. Bu hallar da mövcuddur. Ən azından bu alternativə əl ata bilər valideynlər. Zərərli vərdişlərdə ən çox yayğında siqaret çəkən uşaqlardır. Yeniyetməlikdən, hətta yeniyetməlik yaş dövrü bilirsiniz də yəqin ki, mən deyərəm ki, məsələn 11-14 yaş aralığındadır. Artıq 9-10 yaşına da düşən yeniyetməlik yaş dövrləri var. Çünki bəzi uşaqlar həddindən artıq yaşından tez oyanırlar. Bu oyanmanın səbəbi də texnologiyadan irəli gəlir. Əksəri texnologiyadan irəli gəlir, çünki artıq telefonda, sosial şəbəkələrdə elə video izləyirlər ki, avtomatik olaraq yeniyetməliyə də tez qədəm qoymuş olur. Deyə bilərsiniz, yeniyetməliyə tez qədəm qoymağın nə kimi ciddi ziyanları ola bilər ki? Hər bir yaş dövrünün öz xüsusiyyətləri var. Hər bir yaş dövrü öz dövründə gözəldir. Məsələn, mən durub deyə bilmərəm ki, 0-1 yaş aralığında körpə deyil, 6-2 yaş aralığında körpədir. Xeyr, 0-1 yaş aralığıdır. Bu belədir. Və həmin dövrdə yaşanan yaşanır. Emosional bağlılıqdır mı? Yaşanan yaşanır. Eynilə yeniyetməlik yaş dövrü 11-14-dürsə, aralığında gözəldir. 11 yaşından etibarən uşaqlar yeniyetməlik yaş dövrünə qədəm qoysa daha yaxşı olar, bədənlər daha yaxşı inkişaf eləyər, təfəkkür cəhətdən daha yaxşı inkişaf eləyər. Lakin tez qədəm qoyanda da artıq elə uşaqları biz müşahidə eləyirik. Belə deyim də sizə, həmin uşaqlar daha tez istiqamətlənirlər. Ümumiyyətlə yeniyetməlik yaş dövrünün əsas xüsusiyyətlərindən biridir axı bu tez istiqamətlənmək. Məsələn, bu vaxtlar qarşı cinsə meyilli daha çox artır.
Düzdür, 11-14 yaş aralığı tutaq ki deyirəm. 11-14 yaş aralığında belə uşaqlarda qarşı cinsə qarşı maraq oyanır. Onları müxtəlif üsullarla aldatmaq mümkündür. Qarşı tərəf aldada bilər, hətta zorakılıq tətbiq eləyə bilər. Düşünün ki, indi bu 9-10 yaşına yaranıb necə təəssürat doğurar sizdə? Əlbəttə ki, doğru təəssürat oyatmaz. 11-14 yaş aralığında istiqamətlənmə nə qədərdirsə, 9-cu yaşdan daha çox olur. O uşaqları daha tez aldatmaq olur, daha tez nəyəsə istiqamətləndirmək olar, pislər işlərə istiqamətləndirmək olar. Amma 11-14 yaş aralığında bəzi şeylərin artıq fərqinə varır ki, uşaqlar, məsələn, mən bunu belə eləməməliyəm, bu belə olmamalıdır. Yəni, bu kimi nüanslara da fikir verilməlidir. Son olaraq da mən risk qrupuna kimlər daxil etmək istəyirəm? Müxtəlif xəstəliyi olan uşaqları daxil etmək istəyirəm. Bu, XPT-də də artıq müəyyənləşən xəstəliklərdir. Bundan əlavə, əqli gerilik. Əqli geriliyi IQ səviyyəsi yoxlanılır. IQ səviyyəsi yoxlanılandan sonra uşaqda əqli geriliyin səviyyəsi aşkarlanır. Əgər 34-dən aşağıdırsa, bu artıq yox səviyyədədir və ağır əqli gerilikdir. Bu halda biz uşağı, ümumiyyətlə bu uşaq ümumi təhsil məktəbində təhsil ala bilməz. Bu uşaq xüsusi təhsilə yönləndirilməlidir, inklüziv məktəblərə yönləndirilməlidir. Yəni, o uşaq ümumi təhsil məktəbinin uşağı deyil. Niyə belə ifadə edirəm? Çünki inklüziv məktəbdə ən azından öz müşahidəmdən irəli gəlirəm. Bizim məktəbdə cəmi bir uşaq var, o əqli geriliyi olan uşaqdır. Necə davranırlar, onu da deyəcəm sizə. Belə uşaqlar, məsələn, inklüziv məktəbdə tutaq ki, 10 uşaq təhsil alır bir sinifdə. 10 uşağın 5-i müxtəlif problemlərlə üzləşmiş uşaqlardırsa, 5-i normal uşaqlardır. Bir-birini başa düşürlər. Məsələn, normal uşaqlar da artıq onlara kömək eləməyə başlayırlar. Hər şeyi birgə edirlər. Amma düşünün ki, ümumi təhsil məktəbidir. Cəmi bir əqli geriləməsi olan uşaq var. Və həmin əqli geriləməsi olan uşağa digər uşaqlar, digər çoxunluq, bu azlıq çoxluğa tabidir sözü var. Təəssüflər olsun ki, bu orada özünü biruzə verir. Digər uşaqlar necə davranar, heç demək belə istəmirəm. Və son olaraq mən bullingə məruz qalan və bullingi tətbiq edən uşaqlar haqqında danışmaq istəyirəm. Bullingi tətbiq edən və bullingə məruz qalan uşaqların hər ikisinin ailəsində ciddi problemlər aşkarlanır. Yəni, kim nə deyir desin, mən öz müşahidələrimə əsaslanaraq bunu deyirəm. Hər iki tərəfdə də valideynləri, ailə mühiti arasında ciddi problemlər aşkarlanır. Ən çox da bullingi tətbiq edənlərin ailəsində bu aşkarlanır. Ya sevgi əskikliyi, ya sevgi yetərsizliyi aşkarlanır bullying tətbiq edəndə. Çünki o, özünüz də bilirsiniz, psixoloji müdafiə mexanizmi var. Məsələn, rəhbər heyət işçiyə bullying tətbiq eləyir, işçi gəlir ailəsinə edir, öz həyat yoldaşına edir, öz həyat yoldaşı övladına, övlad sevdiyi bir əşyaya, heyvanına falan filan bu şəkildə irəliləyir. Bu türklər demiş, qısır döngü kimi irəliləyir. Eyni ilə bu burada daxildir. Bullyingi tətbiq edən mütləq şəkildə özü də bullyingə məruz qalan şəxs olur. Ya bəlkə də ailəsi tərəfindən şiddət görür, bəlkə də dostları tərəfindən ola bilsin ki, özü də şiddət görə bilər. Bu bullying nədir? Zorakılıqdan tamamilə fərqli bir mövzudur. Bullying təkrarlanan davranışlardır. Bullying təkrarlanan və bilərəkdən tətbiq olunan zorakılıqdır. Bu uşağa da bəlkə də təkrarlanan və bilərəkdən tətbiq olunan zorakılıq olur ki, o da gəlir bullyingi tətbiq edir. Və bullyingin əsas məqamı nədən ibarətdir? Bullying zorakılıqdan fərqlənən əsas cəhətdir. Bullyingi tətbiq edən həmişə özündən zəifə bullyingi tətbiq edir. Heç vaxt özündən gücləyə bullying tətbiq edə bilmir. Əslində, biz buradan da bir ipucu ala bilirik, biz buradan da müşahidə edə bilirik ki, həqiqətən də deməli, uşağa da özündən böyük şəxs bullying tətbiq eləyib ki, uşaq özündən böyük şəxsə bullying tətbiq eləyə bilmədiyinə görə, tutaq ki, övladdır, atasına şiddət göstərə bilmir. Neynəməlidir? Özündən kiçiyə, özündən zəifə şiddəti göstərməlidir və elə də eləyir. Ona görə bunların qarşısı dərhal alınmalı və vaxtında müdaxilə edilməlidir. Mən vaxt baxımından son olaraq keçmək istəyirəm. Onsuz da demək olarsa hamısını dedim. Risk qrupuna hansı uşaqlar daxildir, bunları da dedim. Son olaraq bunlarla görülən işlərə gəlirəm. Əvvəlcə psixoloqların gördüyü işlər deyəcəm, sonra siz nələr eləməlisiniz, onlar deyəcəm. Birinci, təhsil psixoloqları diaqnostika kimi bir şey eləyir.
tam diaqnostikada sayılmır. Mən ifadə edə bilmirəm. Həqiqətən gülünc vəziyyətdir. Psixoloqun diaqnoz qoya bilməməyi çox, nə bilim, gülünc vəziyyətdir. Daha sonra onlarla korreksiya edici iş görürlər. Korreksiya edici işlərdə maarifləndirici profilaktik söhbətlər ola bilər. Ən sonda da həmin uşaqlarla ən çoxu 3 seansı apardıqdan sonra mərkəz psixoloqlarına və yaxud da bu Bakı Şəhər Təhsil İdarəsinin psixoloqlarına yönləndirirlər avtomatik. Mən özüm neçə uşağı avtomatik yönləndirmişəm ki, bizim bu ixtiyarımız yoxdur, o uşaqla bu şəkildə işləyə bilmərik. Gələk valideynlərin gördüyü işlərə. Valideynlər hansı işləri görə bilər belə uşaqlarla? Təkcə valideynlər yox, risk qrupu uşaqları ilə mən belə bir şey eləmişdim. Risk qrupu uşaqlarını tutaq ki, hiperaktiv olaraq qruplara bölmüşdüm. Hiperaktiv uşaq bunlardır və eyni yaş qrupuna aiddir. Mən həmin uşaqları qrup şəklində yığıb qrup terapiyası kimi eləmişdim. Tutaq ki, zərərli vərdişə meyilli uşaqlar bunlardır və eyni yaş qrupuna aiddir. Eyni ilə buna da eyni tətbiq eləmişdim. Yəni, bu şəkildə olması daha doğrudur. Düşünürəm ki, psixoloqlar da belə işləyir, digər psixoloqlar. Gələk valideynlərə, mən öz tədbiqlərimi deyirəm, valideynlər də bu tədbiqlərdən rahatlıqla istifadə edə bilər. Amma nəzərinizə çatdırım ki, bunu təkcə uşaqlarınıza deyil, özünüzə də eləyə bilərsiniz asanlıqla, çünki həqiqətən də işə yarayan bir şeydir. Bir nədir? Şar texnikasıdır, istəyirsinizsə qeyd edə bilərsiniz, amma belə yatıq alma baxımından çox azaddır. Şar texnikasında mən bir şey danışmaq istəyirəm, çox necə işə yarayır onu qeyd eləmək istəyirəm. Əslində bu uşaqlara, əgər yeniyetməli yaş dövründədirsə övladınız, uşaqlara çox gülünc gəlir əvvəlcə. Necə gülünc gəlir? Özünüz də bilirsiniz, daha azdan çoxdan yeniyetməli yaş dövrü hər şeyə gülməyi, hər şeyi lağa qoymağı, istehsal eləməyi sevirlər. Mən uşaqlara ilk dəfə şarı gətirəndə başladılar gülməyə ki, neyəcək bununla? Dedim ki, şişirəcəksiniz heç nə, yəni başqa heç bir şey eləməyəcəksiniz. Uşaqlar şişirdikcə gülməyə başlayırlar, şişirdikcə gülməyə başlayırlar. Əslində bu bilirsiniz necə gözəl hissdir mənim üçün. Çünki həmin uşağı güldürmək belə, 5 dəqiqəlik belə olsa, o uşaq ona gülsə belə, 5 dəqiqəlik də olsa o uşağı həmin ana gətirmək, uşaq üçün gülünc belə olsa, o texnika onun işə yaramaz kimi görsə də, əslində o çoxdan işə yarayıb. Ona gülməyi belə işə yaramış hesab olunur mənim üçün. Gələk texnikaya, şarı şişirərək kimə kin göstərirsə, kimə qarşı nifrət bəsləyirsə, bütün aqressiyasını, bütün kinini həmin şarın içinə doldurur, onu şişirərək doldurmağa başlayır. İnanırım sizə, uşaqlar bunu o qədər əsəblə şişirdirdilər ki, elə aqressiyanı şişirdilər. Mən özüm də şoka qalırım. Bu uşaq görəsən, niyə bu qədər əsəbləşib? Yəni, kimə bu qədər qıcıqalıb bu uşaq? Yəni, həqiqətən də maraqlı faktorlar var. Siz özünüz bunu evdə mütləq yoxlayın və evdə mütləq şəkildə həqiqətən də şarınız olmalıdır. Çox işə yarayan bir şeydir. Ən çox da valideynlərə mən həmişə deyirəm ki, siz özünüz bunu istifadə eləyin, ən çox da yoldaşınızdan istifadə eləyin. Çox alış-veriş falan eləyəndə yoldaşınız sizə əsəbləşirsə, gətirin şarı qoyun qabağına, başlasın şişirməyə. Avtomatik olaraq onun aqressiyası gedəcək. Bunu dediyim kimi uşaqlarınıza da tətbiq edin. Uşaqlar da işə yarayır. Həqiqətən işə yarayır. Bu arada texnikanın sonunu demədim, fikrimi aynı başqa yerə. Texnikanın sonunda bütün kinini, bütün əsəbinin, nifrətini balonun içinə şişirən uşaqdan xahiş edirsiniz ki, bütün əsəbini və kinini yavaş-yavaş buraxsın və şarı yavaş-yavaş o içinə doldurduğu nəfəs ki var, onu yavaş-yavaş buraxır. Həqiqətən də o qədər rahatlayır, həqiqətən o qədər rahatlayırsınız. Siz özünüzə istifadə edə bilərsiniz, yaxşı bir texnikadır. Digəri zaten hər kəsə məlum olan nəfəs texnikasıdır, nəfəs məşqləridir. Lakin bu nəfəs məşqləri çox vaxt düzgün istifadə olunmur. Çoxları nəfəs məşqini fərqli şəkildə istifadə edirlər. Lakin əgər düzgün nəfəs alma texnikasından istifadə edirsinizsə, düzgün nəfəs alma texnikası psixoloqların ən sevdiyi bölmədir. Həqiqətən də. Onlar demək olarsa, bütün sahələrdə bundan istifadə edirlər. Bütün sahələrin ən vazgeçilməsi nəfəs texnikası. Lakin nəfəs texnikasından necə istifadə eləmək mümkündür? İlk öncə nəfəsi tam şəkildə alarkən, bu deyirlər, burundan almaq, ağızdan nəfəsi vermək, bu bununla bitmir. Burundan nəfəsi alarkən bu diafraqma deyilən hissə ki var, qarın boşluğu şişməlidir.
çoxu mən özüm belə universitetə daxil olmamışdan qabaq bunu səhv edirmişəm. Nəfəsimi bu alarkən, yəni burundan nəfəs alarkən içəri, məndə qarın boşluğu içəri daxil olurdu. Bu düzgün deyil, bu tamamilə səhv nəfəs almadı. Qarın boşluğu şişməlidir. Nəfəsinizi burundan, nəfəsinizi ağzınızdan verərkən qarın boşluğu içəri daxil olmalıdır. Əgər sinə hissəsi, yəni bu döş qəfəsi şişirsə, bu da tamamilə düzgün nəfəs alma texnikası deyil, səhv nəfəs alma texnikasıdır. Biz bəzən o qədər yorğun oluruq ki, bəzən həqiqətən də o qədər depressiyada olan insanlar da ola bilər. Baxın, mən hal-hazırda yoruldum deyə dərindən nəfəs alıram, amma düzgün nəfəs almıram, özünüz də hiss edədiniz. Döş qəfəsi şişirsə, bu düzgün nəfəs alma texnikası deyil. Bu, səhv nəfəs alma texnikasıdır, ona görə də düzgün nəfəs alma texnikasını sizə bildirdim. Rəsimlərlə, övladınıza ən azından, övladınız gördünüz ki, aqressiv vəziyyətdədir, mütləq şəkildə siz özünüz belə, nə olsun ki, psixoloq deyilsiniz, nə olsun ki, məsələn, valideynsiz, fərqli sahələrdə işləyən insanlarsa, siz özünüz belə tətbiq edə bilərsiniz. Rəsim çəkdirin uşaqlarınıza, özünüz də bir-iki əslində oxuyanda, bu art terapiyanın sirlərini biləndə çox çətin deyil, ən azından üzdən bilsəz, təxmin edə bilərsiniz ki, nə nədir. Bundan istifadə eləyərək uşağı sakitləşdirə bilərsiniz. Ən çox da hiperaktiv uşaqlara rəsim kurslarına, üzgüçülük kurslarına yönləndirməyi tövsiyə eləyirəm. Və son olaraq da, bu səfər sondur həqiqətən də. Son olaraq da ən sevdiyim, həqiqətən də ən sevdiyim və ən dəyər verdiyim psixoloq Doğan Cüzəloğlunun ifadəsi var. Deyir ki, əgər düzgün şəxsiyyət, düzgün uşağınızı ayaqları üstündə duran bir şəxsiyyət kimi yetişdirmək istəyirsinizsə, birinci onun istək və ehtiyaclarını ayırd etməyi bacarmalısınız. Yəni, övladınız nəyi istəyir, nəyə ehtiyac duyur, bunları siz ayırd eləmədirsə, tamamilə səhv yönə yönəlmiş olursunuz. Məsələn, tutaq ki, uşağınızın telefon arzusu ehtiyac deyil, istəkdir. Siz bunu bilirsinizmi? Övladınızın sevgi arzusu, sevgi olan tələbatı, bu isə artıq ehtiyacdır. Yəni, bunu ayırt elədirsə, həqiqətən də çox yaxşı yerlərə, tərbiyə baxımından çox yaxşı yerlərə gələ bilərsiniz uşağınıza verdiyiniz tərbiyə baxımından. Çünki əgər övladınıza telefonu verirsiniz və başqa heç bir şeylə məşğul olmursunuzsa, hə, onsuz da ehtiyaclarını qarşıladım deyirsinizsə, onun əsas ehtiyacı olan sevgini vermirsinizsə, artıq o uşaqda başlayır dəyişim. Yəni, dediyim kimi, sevgi ehtiyacını həmişə ödəməyə çalışın. O söz var, bir hekayəni yarımçıq qoyub digər hekayəyə keçməyə çalışmayın. Həmin hekayə nədir? Siz düzgün tərbiyə verməyə çalışın ki, bu beşikdən məzara olan hissə var. Düzgün tərbiyə verməyə çalışın ki, başqa hissəyə keçə bilərsiniz. Düzgün ehtiyaclarını qarşılamağa çalışın ki, sevgi ehtiyacını, məsələn, qarşılamağa çalışın ki, sonra o bir istəyə keçəsiz. İnanırım sizə, bəlkə də siz onun bu sevgiyə olan ehtiyacını qarşılasaz, düzgün ünsiyyətə girsəz, telefona belə ehtiyacı olmaz həmin uşağın. Telefon artıq istək, kənarda qalmış olar, kənarlaşdırılmış olar uşaqdan. Bu da sizdən asılı olan bir şeydir. Məlli bu qədər, nəsə bir sualınız varsa mütləq şəkildə cavablamağa hazıram. İstədiyiniz sualı verə bilərsiniz. Mən biraz sessiz danışdım, bilirəm, fərqindəyəm, amma diqqətlə qulaq asmışsa, yəqin ki, başa düşmüşsünüz. İstənilən sualı buyura bilərsiniz, dinləyirəm. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Buyurun, çox sağ olun. Olar mı? Necə? Şəxsi də yəni sualımı bildirin. Əlbəttə, əlaqə nömrəsi qoyulub, həmin əlaqə nömrəsinə yaza bilərsiniz. Sizlərinə sualı bildirə bilərsiniz. Buyurun. Başqa sual olan? Gözləyirəm, əgər yoxdursa. Baxın, sual verməkdən həqiqətən çəkinməyin. İstər psixoloq olmağa hazırlaşanlar olsun, istər təhsil psixoloq olmağa hazırlaşanlar olsun. Bu sizin üçün şans deməyim. Zatən özünüz o şansı çoxdan yaxalamısınız. Psixoloqluq ixtisasını seçərək çoxdan o şansı yaxalamısınız. Qalan da sizdən asılıdır. Onu inkişaf elətdirmək sizdən asılıdır. Ona görə də
istənilən sualı verə bilərsiniz uşaqlar haqqında, yeniyetmələr haqqında ünvanlaya bilərsiniz. Hazıram dinləməyə. Deyəsən sual yoxdur, ona görə ya var. Mən sual vermək istəyirəm. Buyurun, buyurun. Məndə görünmür deyə. Buyurun. Mən uşaqlarımda şey var ki, yeniyetmələrinə girirlər və dinləməmə, nəsə bir elementar bir şeyə qarşı çıxmağa meyillənirlər. Ki, istəmirəm, eləmirəm. Bu hallarda nə etmək lazımdır ümumiyyətlə uşaqla ki, həm qırılmasın, yəni necə davranmaq lazımdır? Yeniyetməliyin ən bariz nümunəsini dediniz, mən bayaq onu qeyd eləmədim. Yeniyetməlinin özünü göstərən nümunəsidir sizin uşaqlar, çünki belə uşaqlar onsuz da yeniyetmələyə daxil olan uşaqların əksəriyyəti onsuz da dinləməyi sevmirlər. Əslində, bayaq qeyd elədim, məsləhəti sevmirlər deyə qeyd elədim. Belə uşaqlarla bilirsiniz nə etmək lazımdır. Onlara qayğı ilə yanaşmaq lazımdır. Amma necə qayğı? Mən hər şeyin öz səddi var, hər şeyin öz səddi, necə deyim, sərhəd bölməsi var. Belə uşaqlar nə həddindən çox qayğını istəyirlər, nə həddindən çox asıllığı istəyirlər, nə də həddindən çox müstəqilliyi istəyirlər. O balansı siz özünüz qurmalısınız. Elə bir balans qorumalısınız ki, məsələn, uşaq tez-tez çölə çıxmaq istəyir, tutaq ki də, sizinlə dava deyir ki, mən tez-tez çölə çıxacağım. Mütləq şəkildə sərhədinizi qoyun. Necə sərhəd qoyun? Məsələn, həmin uşağa ümumiyyətlə sən çölə çıxmayacaqsan, olmaz, sənin yaşına uyğun deyil, falan filan. Bunlarla gəlməyin, yəni o qadağa ilə gəlsəz, o uşaq onsuz sizi dinləməyəcək. 1-2 sərhədini qoyaraq, tutaq ki, bu say daxilində sən bunları eləyə bilərsin. İfadəsi ilə sən, siz onu yavaşca başa salaraq, çox yaxşı da başa düşəcək, həqiqətən əminəm, çünki həqiqətən də işə yarayır. Və həmin qayğını da potensialında eləmək lazımdır. Hədsiz kimsə sevəndə necə olur? Sevgidən qaçır. Ona görə siz o balansı qoruyun, həm uşağınıza düzgün istiqamət göndərin, həm də o sərhəd daxilində işlərinizi görməyə çalışın. Düşünürəm ki, işə yarayacaq. Düzdür, bir-iki texnikalar var, lakin o psixoloji texnikalardır ki, belə uşaqlarda dinləmə qabiliyyəti hədsiz zəifdirsə, böyük ehtimal diqqəti də yayınlıqdır. İndi siz özünüz deyərsiniz, mənə sizə sual verirəm ki, həqiqətən onun diqqəti yayınlıqdır, yoxsa yox. Böyük ehtimal yayınlıqları var, diqqəti cəmləmir, biraz çox aktivdir, həddindən artıq. Yəni, ona yaxan deyil də, belə eldində desək. Aha, başa düşdüm, başa düşdüm. Mən düzdür, uşağı görməmişəm, ona hiperaktivlik deyə bilmərəm. Çünki hiperaktivliyin tək diagnozu diqqət əskikliyi və çox hərəkətli deyil. Ona görə də düzdür, ola bilər, amma mən 100% deyə bilmərəm ki, uşaqda hiperaktivliyi var. Amma bir-iki psixoloji texnikalardan istifadə edir. Ətrafınızda varsa psixoloq və yaxud da özünüz bilirsinizsə, bir-iki texnikadan istifadə edərək, o uşağın biraz o hiperaktivliyini ala bilərsiniz. Bu, bayaq dediyim texnikalar var idi. Onlardan istifadə edə bilərsiniz. Çünki həmin uşaqlarda böyük ehtimal biraz aqressiya da olur. Bu, dediyim texnika, birinci şart texnikası, o aqressiyanı çox yaxşı yumuşaltmağa malikdir. O da işə yarayır. Amma dediyim kimi, sərhəd və balansda. Hər şeyi sərhəd və balansda edeyim. Çox sağ olun, təşəkkür edirəm. Buyurun. Axşamınız xeyir. Əvvəlcə təşəkkür edirəm belə gözəl təlim üçün. Gəldi həqiqətən. Video yazı olacaq. Video yazı olacaq. Çox yaxşı sualdır, heç xəbərim yoxdur. Yecanə xanım bilər yəqin ki. Bildirərik biz sizə. Yecanə xanımdan soruşaram. Yəqin ki, yazılır böyük ehtimal video yazı. Yazılsa daha yaxşı olar. Bir də bu haqda bu risk qrupuna daxil olan uşaqlar barədə kitab mümkündür məlumatlanmaq. Mən baxaram, düzdür, bizim özümüzdə var belə kitablar, amma kitabdır, PDF formatı bilmirəm, var yoxdur. Mütləq şəkildə tapsam sizə yönləndirəcəm, mütləq. Aha, çox sağ olun, minnətdarım. Ayrı-ayrı da olsa biz sizə yollayarıq. Belə uşaqlara ayrı bölürlər də təbəqələr. Aha, bir daha çox-çox təşəkkür edirəm. Buyurun.
sualı olan buyursun. Sizi gözləyirəm. Ha, gördüyüm qədər sualı olan yoxdur. Gördüyüm qədər ilə daha doğrusu. Mən niyə bugün şəkilçiləri yeyirəm, onu da bilmirəm. Mən bütün təlimləri canlı vermişəm deyə ilk dəfə də onlayn təlim verirəm. Ona görə şəkilçiləri yeyə bilərəm. Üzrlü sayın. Əgər sualı olan yoxdursa, mən sizinlə sağollaşım. İstəyirsinizsə sağollaşım. İlk dəfə deyə sağollaşma qaydasını da bilmirəm bu arada. Təlim üçün çox sağ olun. Mən sizə təşəkkür etmək istəyirəm. Yəni, maraqlı məlumatlar üçün. Çox sağ olun. Buyurun, buyurun. Əgər sualınız yoxdursa, çox sağ olun. Siz də qoşulduğunuza görə, ayrıca həqiqətən də dinlədiyinizə görə, mənim bu sürətli nitqimi dinlədiyinizə görə hər birinizə minnətdaram. Təşəkkür edirəm. Hər insanın dinləməyə səbri çatmır. Ona görə deyirəm ki, bu böyük bir səbir gərəkdirir mən dinləmək. Ona görə çox sağ olun hər birinizə. Təşəkkür edirəm. Gələn təlimlərdə görüşərik inşallah. Çox sağ olun. İnşallah. Gecəniz xeyrə qalsın.